Türkiyədə də əhalinin koronavirus əleyhinə kütləvi peyvənd olunması dekabrın 11-də başlanacaq. Türkiyədə peyvənd olunma ilə bağlı Səhiyyə Naziri Fəxrəddin Qoca açıqlama verib. Bildirilir ki, peyvəndlənmə 4 mərhələdə həyata keçiriləcək. Birinci mərhələdə tibb işçiləri və yaşı 65-dən yuxarı olan vətəndaşlar, əlillər evində və sığınacaqlarda yaşayan yetkin şəxslərə, ikinci mərhələdə yüksək risk qrupuna aid olan sektorlarda və kritik işlərdə çalışan, yaşı 50-dən yuxarı olan və azı bir xroniki xəstəliyi olan şəxslərə, üçüncü mərhələdə 50 yaşdan aşağı və azı bir xroniki xəstəliyi olan vətəndaşlar, gənclər və ilk iki qrupda göstərilməyən sektorlarda çalışanlara, dördüncü və son mərhələdə isə ilk üç qrupdan kənarda olan bütün şəxslərə peyvənd vurulacaq.